Azərbaycan Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda aparılan tədqiqatlar dovşançılıq təsərrüfatının inkişaf etdirilməsi istiqamətində də həyata keçiriləcək. Bunun üçün Dovşançılıq Assosiasiyası tərəfindən instituta müraciət olub. Hətta 6 cins 12 dovşan da hədiyə verilib. Məqsəd həmin dovşanların bioloji təsərrüfat xüsusiyyətlərini öyrənmək, yerli şəraitə uyğun cinslərin yaradılması, yemləmə şərtlərinin təkmilləşdirilməsi üzərində işlərin aparılmasıdır. Və bunlar üzərində elmi tədqiqat işlərinin aparılması qarşımıza məqsəd kimi qoymuşuq və gələcəkdə Azərbaycanda dovşançılıq təsərrüfatlarının artırılması. Bunun əsas məqsədi nədir? Məsələn, Respublikada alternativ qida mənbəyi kimi istifadə olunur. Məsələn, Avropa ölkələrində, Rusiyanın özündə, bir neçə ölkələrdə artıq dovşan əti bir pəhrizlik məhsul kimi artıq bazardadır və biz də qarşımızda məqsəd kimi Dovşançılar Assosiasiyasının istəyinin tələbinə əsasən belə bir işlərin aparılması öz üzərimizə götürmüşük ki, bunlar üçün qida məhsulu kimi, yəni yem rasionlarının tərtib edilməsi, yeni cinslərin Azərbaycan şəraitinə uyğunlaşdırılması və artıq Respublikada belə götürək ki, bir alternativ sahə kimi dovşançılığın inkişafını təkən verməyimiz qarşımızda məqsəd kimi qoymuşdur. Ümumiyyətlə, araşdırmalar göstərir ki, bugün dovşançılıq sahəsinin inkişaf edilməsi gəlirli sahə kimi qəbul olunur. Gəlirli sahədir, yəni qısa müddətdə bunlardan döl almaq mümkündür. Bir dovşan hətta 6-10 bala vermə qabiliyyətinə malikdir. 2 aydan bir, yəni bunlarda döl vermə xüsusiyyətləri var. Amma sadəcə olaraq bunları dovşanın genetik potensialını tam istifadə etməklə biz onu demək o ki, məhvə aparır. Ona görə də biraz vaxt daşırı uzadılır. 3 aydan, 4 aydan bir bunlardan döl alınır. Bu isə hər hesabımızı götürür ki, bir ailənin, balaca bir fermer ailəsinin qapısında saxlanması hər həftə ən aşağısı bir, deyək ki, bir 10 kiloya qədər, 7 kiloya qədər ət alınması deməkdir. Məlumat üçün onu da bildirək ki, hazırda Azərbaycanda 160-dan çox dovşançılıq təsərrüfatı var ki, bunlar da bir assosiasiyada birləşiblər. İlham Əhmədov, Nazir Quliyev, Səs TV.